Piyadaların nə yolu var, nə suyu. Bərdənin Piyadalar kəndinin sakinləri həm su, həm də yol problemindən əziyyət çəkir. Günü su daşmaqla keçən sakinlər hər gün bir neçə kilometr məsafə qət etməli olur. Problem nə vaxta dək davam edəcək, sakinlərin cavab ala bilmədiyi bu suala əməkdaşlarımız cavab axtarıb. Bərdənin Piyadalar kəndinin sakinləri illərd içməli susardan əziyyət çəkir. Kənd sakinlərinin istifadə etdiyi subartizyan quyusu nə az, nə çox. Düz 30 ildir ki, quruyub. Sakinlər içməli suyu digər kəndlərdən gətirməyə məcbur olurlar. Suyu qıraq kənddən. Maşın vasitəsilə gətirdik. Yəni, maşın da olmayanda taksi ilə gətirdik. Qonşu kətlərdən su daşımaqla, araba ilə, maşınla, taksi ilə mümkün olmayan bir şeydir. Tutaq ki, mənim maşınım var, mən gətirə bilirəm. Və bu 1250 nəfər bu kənddə əhali yaşayır. 250 təsərrüfatdır bu kənd. Piyadalar kəndinin sakinlərinin digər problemi yolla bağlıdır. Avtomobil yolunun narahat olması onların rayon mərkəzinə gediş gəlişində bir sıra problemlər yaradır. Sakinlər məsələnin həlli üçün adiyyatı üzrə dəfələrlə müraciət etsələr də səslərinə cavab verən tapılmayıb. Biz də hər iki problemin həlli ilə bağlı adiyyatı qurumlara müraciət etdik. Avtomobil Yolları Dövlət Agentliyi ilə bildirildi ki, kəndlər arası avtomobil yollarının yenidən qurulması dövlət proqramı çərçivəsində öz həllini tapır. Qeyd etdiyiniz kənd yolunun yenidən qurulması da regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində nəzərdə tutulur. Bu, Kətəl-Papaq piyadalar avtomobili yoldur ki, maliyyə vəsaitin ayrılması gözlənir. Ayrılan kimi də həmin avtomobil yolunun yenidən qurulması işləri icra olunacaq. Piyadalar kəndinin sakinlərinin içməli su ilə bağlı probleminə gəldikdə isə Bərdə rayon icra hakimiyyətindən bildirildi ki, məsələdən xəbərdardılar və kənddə içməli su tələbatının ödənilməsi məqsədilə bir artezyan quyusunun vurulması planlaşdırılır. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmailov, Ləman Abbas Saydə, ATV Xəbər, Bərdə.